Turizmin fəsli yoxdur. İlin hər bir ayında insan istirahat eləmək, yeni-yeni yerlər görmək və kəşf eləmək istəyir. Təəssüf ki, bu il pandemiya səbəbindən bir qədər əlimiz, qolumuz bağlı oldu, amma sevindiricidir ki, ölkəmizdə turizm sahəsinin inkişafı istiqamətində işlər davam etdirilir. Məhz son vaxtlar Balaxanı qəsəbəsinin abadlaşdırılması da görülən işlərdən biridir. İndi biz bu barədə danışacağıq. Studiyamızda qonağımız memar, elmlər doktoru professor Elçin Əliyevdir. Xoş gəlmisiniz Elçin müəllim. Sabahınız xeyir. Xoş gördük sizi. Çox sağ olun. Elçin bəy, Balaxanının turizm mərkəzinə çevrilməsi qərarı nə qədər uğurludur? Hansı potensial var orada? Bilirsiniz, ümumiyyətcə mən memaram. Mən sizə deyim, 50 yaşım var, onun 30 ilini memarlığa həsr eləmişəm. Və ümumiyyətcə bizim ölkəmizin, şəhərimizin, kəndlərimizin çox böyük turizm potensialı var. Hətta mən memar kimi bilirsiniz, bütün memarlıq abidələri bilərkən, hətta hər dəfə hansısa bir kəndə daxil olarkən özümə yeni bir hansısa memarlıq abidəsi açıram. Ona görə tapıram. Demək olar ki, bizim hər bir kəndin, hər bir şəhərin çox yüksək memarlıq turizm potensialı var və biz onu bilmirik təəssüf ki, axıra qədər onları öyrənməmişik. Eyni şəkildə də Balaxanında. Bilirsiniz, mən ora tez-tez gedirdim, mənim atam Balaxanından, Balaxanı kəndində anadan olub və təəssüf ki, orada ki, hər dəfə kimsə rəhmətə gedəndə gedirdim, mərasimlərdə iştirak edirdim. Görürdüm, nə vəziyyətdə idi ümumiyyətcə o Balaxanı kəndi. Və bilirsiniz, axır illər ölkə rəhbərliyinin tapşırılığı ilə keçən ilin sentyabrından başlayıb bu işlər və indi Balaxanı kəndi çox bir yeni bir hansısa bir yüksək səviyyəyə həyat tərzi qalxıb, orada çox böyük işlər görülüb və təbii ki, onun turistik potensialı çox böyüdür. Aha, böyük işlərdən demişkən, Elçin müəllim, hansı işlər görüldü? Bunlar barədə danışardıq. Bilirsiniz, birinci növ orada bizim belə deyə də mən sualı belə qoyum ki, hansı işlər orada görünməlidir? Birinci növ orada işlər keçirilir insanların həyat tərzini qaldırmaq üçün. Bilirsiniz, bir şey var ki, insan yaşayır hansısa bir, məsələn, abadlaşdırılmamış şəraitdə, məsələn, evindən çıxanda görür ki, hansısa, məsələn, çirk görür, hansısa abadlaşdırılmamış, məsələn, küçə ya hasar. Bir şey var ki, insan evindən çıxanda gül görür, görür ki, təmiz küçələr və əsas işlərin məqsədi insanların həyat tərzini qaldırmaq və insanların yaşadığı mühitin çox gözəl yaradılmasıdır. İkinci növ isə turizm məsələləridir. Təbii ki, Balaxanı kəndində çox gözəl memarlıq abidələri var və onların üzərində, məsələn, Balaxanının turizm potensialından istifadə eləmək. Balaxanda tarixi abidələr yetərincə var, hətta orada əsrdən çox yaşı olan evlər, binalar var. Köhnə ruhun qorunub saxlanılması üçün hansı işlər görülür, nələrə fikir verilməlidir? Bilirsiniz, birinci növ işlər nədən başladı? Məsələn, Balaxanı böyük kənddir, orada 100-ə qədər küçələr var və mən belə bir xəritə götürdüm. Məsələn, biz əvvəlcədən seçdik hansısa bir əsas 3 küçəni və onun üzərində, məsələn, bəli, məsələn, bu belə xəritədir. Məsələn, Balaxanının əsas 3 küçəsini seçdik və onların üzərində memarlıq abidəsi, hansı memarlıq abidələri var idi və onları bərpaya başladı, konservasiya işləri başladı və bu 3 küçə üzərində işlər aparıldı və faktiki bir ilə yaxındır orada işlər keçirilir və bu 3 küçə demək olar ki, hazırdır. İndi isə bütün Balaxanının küçələrini işlənilir. Məsələn, yeni yollar açılır, binaların fasadları düzəldirilir, məsələn, qapılar dəyişdirilir, darvazalar dəyişdirilir, binaların damları dəyişdirilir və faktiki yeni mühit əmələ gəlir. Elçin müəllim, bəs Balaxanın nəqliyyat imkanları necədir? Məsələn, turizm sahəsi kimi genişləndirilir Balaxanı və burada nəqliyyat vasitələri də təbii ki, önəmli məsələlərdəndir. Yəni, tramvaydır, metro xəttidir, çəkilməlidir mi? Bəli, bilirsiniz, Balaxanda metro mən inanmıram ora çəkilsin, onlar orada o qədər neft mədənləri var, bu mümkün deyil. Amma mənə belə gəlir, orada nəqliyyat məsələləri həll olunub, orada daimi mən bilirəm ki, avtobuslar gedib gəlirlər, amma tramvay orada olsa çox gözəl olar. Ona görə, məsələn, indi küçələr orada
çox gözəl səviyyədə düzəldilir və məsələn Balaxanı ətrafında belə bir gözəl qədim üslubunda, məsələn qədim dizaynında tramvay gəlsəydi, getsəydi çox gözəl olardı. Bu ümumiyyətcə turizm potensialı qaldırardı. Siz bilmirsiniz, bilirsiniz, orada hansı memarlıq abidələri var. Çox məşhur insanlar Balaxanda anadan olublar. Məsələn, mən özüm birinci dəfə bildim ki, məsələn Yusif Stalin vaxtında orada Bakıdan qaçıb gizlənirdi. Lev Davidoviç Landau, Elmira Qafarova, Cahangir Cahangirov, hamısı Balaxandan anadan olublar və təbii ki, bu tarix indi bərpa olunur və bu insanlarla bağlı, məsələn, evlərdə, muzeylərə çevrilir. Məsələn, mən bir kitab götürdüm, orada Balaxanda bir 20-ci əsrə, 20-ci illərə əsrə aid olan konstruktivizm üslubunda tikilən çox gözəl podstansiya var idi və biz onu indi Balaxanı muzeyinə çeviririk. Balaxanda hansı qədim fotolar var, hansı qədim əşyalar var və Balaxanı kəndinin çox gözəl tarixi var. Və bu tək Balaxanı kəndinə yox, ümumiyyətcə bütün kəndlərə aiddir. Mən inanıram ki, hər bir kənddə belə bir çox gözəl tarix var və biz onu indi bərpa eləyirik. Memarlıq abidələrə qayıdarkən, bilirsiniz, memarlıq abidələri təmizlənilir, ətrafı təmizlənilir, hansısa bir hasara alınır. Amma memarlıq abidəsini bərpa eləmək üçün onu təbii ki, dövlət strukturları, Mədəniyyət Nazirliyi eləməlidir. Mədəniyyət Nazirliyinin nəzdində agentlik var və o faktiki o işləri görməlidir. Hələlik biz memarlıq abidələri konservasiya eləyirik. Əsas odur. Bəs Balaxanı sakinləri necə qarşılayır bu abadlıq işlərini? Çox gözəl qarşılayırlar. Təbii ki, bilirsiniz, mən faktiki gündə indi Balaxanda oluram və mən artıq hiss eləyirəm ki, təəssüf ki, bilirsiniz, bizdə ümumiyyətcə götürəndə, məsələn, mən bağa gedəndə, baxırsan, hansısa bir yoldan gedirsən, gözəl, çox pis vəziyyətdə yoldur, amma sağda solda çox gözəl binalardır. Və heç kim, görürsən, özünə bir gözəl bina tikib, götür yolu da düzəl. Maraqlıdır. Məsələn, Balaxanda vaxtında Əli Baxış Qədimov çox gözəl xeyriyyəçi var idi. 19-cu əsrin sonunda, 20-ci əsrin əvvəlində milyonçu idi. O öz doğma kəndinə, bilirsiniz, məktəb tikib, məscid tikib, məsələn, yolları abadlaşdırıb. Mən təəccüblənirəm ki, nəyə görə indi bizdə hər kəndin varlı insanı var, şəhərdə varlı insanlar var. Nəyə görə onlar öz küçəsi üçün, öz evi üçün, öz kəndi üçün, öz şəhəri üçün heç nə eləmirlər? Və bu nəzər nöqtəsi çox sevinirəm. Görürəm ki, insanlar da, bilirsiniz, öz münasibətini kəndinə dəyişdiriblər. Əvvəlcə də, məsələn, bir il bundan qabaq keçəndə baxırsan, çox gözəl giriş qapısıdır, həyəti də gözəl vəziyyətdədir. Amma küçəsi çox pis vəziyyətdədir, abadlaşdırılmamış. İndi isə görürsən, məsələn, dünən gecədə görürəm ki, bir belə baxırsan, samballı kişi öz qapının üstündə hansısa bir tablonu dəyişdirirdi, özü hətta instrumentlərdən işləyirdi. Bəli, bilirsiniz, görürsünüz, bu mühit insana tərbiyə verir. Mühiti gözəlləşdirəndə insanlar da öz evinə, belə deyək, küçəsinə münasibətini dəyişdirirlər. Aha. Bəs Elçin müəllim, başqa belə bir ərazilər varmı ki, biz oranın da imkanlarından istifadə edə bilərik? Turistik nəzərdə. Təbii ki, bilirsiniz, mən hesab edirəm ki, həm Balaxanda, həm ümumiyyətcə hər bir Bakının küçəsində, hər bir Bakının kəndində belə turistik potensial var. Biz təəssüf ki, özümüz öz turistik potensialımıza, öz memarlıq abidələrimizə qiymət vermirik. Amma əslində onlar çox yüksək dünya səviyyəsindədir. Elçin bəy, biz Balaxanda yetərincə street art nümunələri görürük, çox göz oxşuyur və qeyd edirsiniz ki, bu Bakının digər kəndlərində də olacaq. Bəli, konsepsiya qalır, yoxsa fərqlilik olacaq başqa kəndlərdə də? Əsas konsepsiya, bilirsiniz nədir? Əsas konsepsiya, biz istəyirik o dövrdə, məsələn, bu hansısa bir Abşeron kəndidir və Abşeron kəndinə uyğun olan memarlığı, uyğun olan mühiti biz qorumalıyıq və təbii ki, heç nə artıq eləməməliyik. Əsas konsepsiya odur. Məsələn, mən bir gün səhər yeməyi qəbul edərkən mən Euronews kanalına baxırdım və gördüm ki, orada fransızlar Notre-Dame de Paris kilsəsini qərara alıblar ki, 700-800 il bundan əvvəl necə onun damını qurublar, eyni üslubda, eyni əl işidən onun damı bərpa olunacaq. Müasir materiallardan istifadə eləmirlər, dəmirdən, betondan. Görürsünüz, eyni üslubda 800 il bundan qabaq taxtalardan əl işi necə işlədiblər, belə də damı bərpa eləyəcəklər. Eyni şəkildə də biz
yanaşırıq. Bilirsiniz, o dövrə aid olan belə deyək, materiallardan nə qədər mümkündür. O dövrə aid olan, məsələn, reklam löfhəsidirsə, bu mütləq döymə dəmirdən olan reklam löfhəsidir. Müasir üslubda deyil. Və təbii ki, biz müasirliyi də qatırıq. Ona görə bugün 21-ci əsrdir və o dövrün standartları ilə yanaşmaq bir qədər də düzgündür. Amma biz o dövrə aid, belə deyək, tarixi saxlamağa çalışırıq. Bəli. Çox sağ olun, Elçin müəllim. Təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun, dəvətə görə. Əziz tamaşaçılar, qeyd eləyək ki, qonağımız memar Elçin Əliyev idi. Biz onunla Balaxanda görülən işlər barədə danışdıq.